İrandan Azərbaycana narkotik keçirmək istəyən şəxslər sərhədçilərə atəş açıb. Dövlət Sərhəd Xidməti və Baş Prokurorluğun birgə məlumatına görə Cəbrayıl rayonunun Şıxalı Ağalı kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində 6 nəfər silahlı naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozmaları müşahidə olunub. Sərhəd naryadının dayan əmrinə sərhəd pozucuları tabi olmayıb, odlu silahdan atəş açaraq sərhədçilərin həyatına qəsdə cəhd ediblər. Sərhəd pozucularından biri zərərsizləşdirilib, digər 5 nəfər ərazinin sıx qamışlı havanın qaranlıq olmasından istifadə edərək uzaqlaşmağa müvəffəq olublar. Pilotsuz uçuş aparatlarının tətbiqi ilə sərhədçilər onlardan birini tutmağa müvəffəq olublar, digərlərinin axtarışı davam edir.